tarixi hadisə ictimai mahiyyətindən asılı olaraq xalqın yaddaşına o zaman yazılır ki, o sənət əsərlərinin mövzusuna çevrilə bilsin. Bütün dövrlərdə istər münaqişələri, istər müharibələri, istərsə də qələbələri, zəfərləri xalq necə yaşayıbsa, onun yetirdiyi yaradıcı övladları həmin hadisəni bədii ifadə vasitələri ilə olduğu kimi əks etdiriblər. Azərbaycan rəssamları da hər bir zaman ölkəmizin qəhrəmanlıq tarixinə öz əsərləri ilə münasibət bildiriblər. Qanlı 20 yanvar faciəsi, Xocalı soyqırımı qurbanlarını, Qarabağ müharibəsi qəhrəmanlarını, vətənimizin müdafiəsi uğrunda canından keçən soydaşlarımızın qəhrəmanlıq dolu ömür yolunu rəssamlarımız daim öz tablolarında canlandırıblar. Adətən, rəssam işləyərkən ilham ala-ala tablolar yaradır. Xalqımızın başına gələn dəhşətlərə münasibət bildirmək isə o qədər də asan deyil, baxmayaraq ki, bu xalqımızın şanlı tarixinin bir səhifəsidir. İstedadlı rəssamların əsərləri Azərbaycan xalqının məruz qaldığı qanlı təcavüzə münasibəti də təcəssüm etdirir. Rənglərin dili ilə verilən ağrı acı ilə yanaşı, fəxarət, qürur və yenilməzliyin özü də bir sənət nümunəsidir. Əlbəttə, əbəs yerə deməyiblər ki, rəssamlıq da tarixi yaşadan incə sənətin bir növüdür. Xalqımızın taliyinə ağrılı, acılı günlərlə yanaşı bizə qürur hissi yaşadan tarixlər də var. Götürək elə 44 günlük vətən müharibəsini. Vətən müharibəsinə kimisi öz bəstələdiyi mahnıları ilə, kimisi yazdığı şeirləri ilə, kimisi isə fırça və boyaları ilə münasibət bildirdi. Bu haqq savaşında hər bir vətənpərvər Azərbaycanlı müsəlləh əsgər oldu. Vətən müdafiəsinə qalxdı. Ölkəmizin minilliklərə dayanan tarix kitabının şanlı səhifələrini yazdı. Şanlı zəfər yaşadı. Xalqımız bu zəfəri canında, qanında, ruhunda, səsində, sözündə yaşadı. Bu şanlı tarix şairin misrasını, bəstəkarın notlarına, rəssamın fırçasına, ruhumuzun hər zərrəsinə hopdu. Naxçıvan rəssamları da hər zaman qəhrəmanlıq tariximizə öz əsərləri ilə münasibət bildiriblər. Muxtar Respublikamızda yaşayıb yaradan elə bir rəssam tapılmaz ki, onun yaradıcılığında heç olmasa bir tablo vətənpərvərlik mövzusuna həsr olunmasın. İstər gənc, istərsə də peşəkar rəssamlarımız ötən ilin sentyabr ayının 27-sindən başlayan və qısa müddətdə ordumuzun parlaq qələbəsi ilə sona çatan vətən müharibəsinin qəhrəmanlarını, vətənimizin müdafiəsi uğrunda canından keçən soydaşlarımızın qəhrəmanlıq dolu ömür yolunu öz tablolarında canlandırıblar. Belə bir deyim var, hər hansı bir əsər kətan üzərinə köçməzdən əvvəl rəssamın ürəyində yaranmalıdır. Bax belə tabloların ömrü həmişə uzun olur. Rəssamlarımızın ürəyindən, baxışlarından süzülüb gələn, fırça ilə həyat tapan bu cür əsərlərə baxdıqca orada bir doğmalıq, hərarət, səmimiyyət duyuruq.
Ümumiyyətlə, xalqımızın qəhrəmanlıq tarixini tablolarda işıqlandırmaq, əks etdirmək hər bir rəssamın mənəvi borcudur. Bununla bağlı Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin Bəhruz Kəngərli adına sərgi salonunda da mütəmadi olaraq sərgilər keçirilərək, xalqımızın igid oğul və qızlarının qəhrəmanlıqları təbliğ olunur. Fevral ayının 24-də Qəhrəmanlar Unudulmur devizi altında keçirilən sərgidə də vətən müharibəsində böyük hünər və rəşadət göstərən şəhidlərimizin əziz xatirəsi yad edilib. Ayrı-ayrı rəssamların portret janrında yaratdıqları, qəhrəmanlarımızın əks olunduğu rəsm əsərləri nümayiş olunub. Sərgidə 25 Naxçıvanlı rəssamın ümumilikdə 69 əsəri sərgilənib. Çox qürur verici gündür və bugün kündə gördüyünüz kimi bizim şəhidlərə həsr elədiyimiz bizim Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən rəssamların sərgisi təşkil olunur və burada demək olar ki, hər bir rəssam öz əsərini nümayiş etdirir. Bugünkü tədbirimizdə şəhid ailələrdə iştirak edir və həqiqətən bizim üçün çox xoşdur ki, onlar bizim əsərləri burada gəlib izləyir və həmin əsərləri də hədiyə olaraq qəbul edirlər. Bundan da sonra inanıram ki, bu işdə davam edəcəyəm və öz iradçılığımda şəhid portretlərinə, ümumiyyətcə vətən müharibəsində nailiyyətlərimizi və batar janrda işləməyi üstün tutacağım. Bugün bütün rəssamlarımız, bugün şəhidlərin portretlərini çəkiblər, onların təqdim olunma mərasimidir. Bugünkü sərgidə şəhid Sahil Məmmədovun portretini çəkmişəm. Onun şəhid Sahil Məmmədovundan yanaşı bir çox şəhidlərimizin şəhidini çəkmişəm, portretini işləmişəm. Rəssamlar dünyanın gözəlliklərini, ecazkarlıqlarını fırça ilə ah kətan üzərində canlandıran, onları şəkillərdə yaşadan yaradıcı insanlardırlar. Hətta belə demək mümkünsə, bir dünyanı ağ vərəqə sığdırmağı bacaran böyük sənətkarlardır. Hər bir əsərin isə mütləq bir dili, bir sözü var. Belə ki, bir gözəl rəsm əsəri görəndə dəqiqələrlə yorulmadan, usanmadan həmin əsərə tamaşa etmişik. Nəzərimizi bütünlüyü ilə özünə heyran buraxıb. Biz də həmin rəsm əsərini incələməyə başlamışıq. Təbii ki, bu cür yanaşma səbəbsiz deyil. Bizə hansısa obrazı ilə təsir edə bilib, bizi lap uzaqlara aparıb, öz duyğularımızla baş-başa buraxıb. Fərqi yoxdur. Bu əsərlər təbiət mənzərələri, dağlar, düzlər, çiçəklər, hətta portretlər də ola bilər. İndi deyəcəksiniz ki, portret necə bizə qayğılarımızı xatırlada bilər? O, axı hansısa bir insana məxsus bir təsvirdir. Nə qədər bir şəkildən ibarət fikir formalaşdırsa da, daxilən zəngin, düşündürən və mənalı ömür sürən insanları xatırladan rəsm əsərlərinin bədii gücü, obrazı çoxdur. O güc ki, tarixdən danışır, qəhrəmanlıqdan söz açır. Bugün bildiyimiz kimi Qəhrəmanlar Unudulmur adlı sərgiyə toplaşmışıq və həqiqətən də burada Naxçıvan rəssamlarının yaradıcılığında vətənpərvərlik mövzusunu bir dəfə şahidi olduq. Həqiqətən də Naxçıvan rəssamlarının yaradıcılığında bu mövzu mütəmadi olaraq yəni əks olunur. Amma növbəti sərgi isə Qəhrəmanlar Unudulmur adlı bir başlıq altında keçirildi, təşkil olundu və burada müxtəlif respublikamızda Qarabağ döyüşlərində şəhid olmuş
demək olar, şəhidlərin portretləri əks olundu. Ümumiyyətlə, sərgiyə baxış keçirdikdə müxtəlif formalı portretlərə rast gəlirik. Kimi isə kompozisiyalı portretlər elədi, kimi tək Azərbaycan bayrağı önündə bir portretlər elədi. Döyüş zamanı çəkilən kompozisiyalı portretlər var. Sırf müxtəlif texnikalarda sulu boya ilə və yağlı boyanın qarşığı ilə, tempera üsulu ilə də çəkilmiş portretlər var və həqiqətən də sərgidə nümayiş olan əsərlərə baxdıqda o anları belə xatırlamış olur. Mən isə burada Külüs kəndinin şəhidlərindən olan Babayev Rahibin portretini, şəhid Babayev Rahibin portretini seçmişəm. Mən kompozisiyalı bir portret elədim. Onun döyüş yolunu əks etdirən bir portret çalışdım ki, işləyəm. Və burada Azərbaycan bayrağını sol istiqamətdə verdim. Portreti ön planda və aşağı istiqamətdə isə bir kitabın təsvirini verdim. Kitab o mənanı bildirir ki, həqiqətən də şəhidlərimiz tarix yazdılar. Onlar müxtəlif istiqamətlərdə döyüşərək həqiqətən də tariximizi yazdılar və bu tarixi onlar qanları ilə yazdılar və onu da əks etdirmək üçün xərtənin cizgilərini verdim və sol istiqamətdə isə Xarı Bülbülün təsvirini işləməklə onlar şəhidlik zirvəsinə ucaldılar və Xarı Bülbülü beləcə dirçətdilər. Öz döyüş yolları ilə. Və bunu da simbolize edən bir xarı bülbülün təsvirini sol istiqamətdə verdim və şəhidimizin yüksəkliyi aldığı bir məqamı da uzaqdan Azərbaycan bayrağı ilə rənglərdə təsvirini verdim. Bu mövzu ümidvaram ki, rəssamlarımızın yaradıcılığında mütəmadi olaraq əks olunacaq. Müharibə özlüyündə dağıdıcı və məhvedici olsa da, o həm ədəbiyyata, həm də incəsənətə mövzular verir. İncəsənət və ədəbiyyat adamları isə bundan bəhrələnərək qəhrəmanlıq aşılayan əsərlər yaradırlar. Bəzən bir rəsm əsəri böyük bir tarixi özündə yaşadır. Bu əsərlərdə tarix yazan qəhrəmanların özlərinin tarixləşdiyini görürük. Məsələn, Zəfər bayrağını sancan igidlərimizin əksi əslində sadəcə bir sənət əsəri deyil. Azad yaşamaq sevdalısı bir xalqın milli mübarizə əzminin təcəssümüdür. Rəssamlarımızın sərgi salonunda yer alan hər bir əsərində vətən uğrunda canından keçən igidlərimizin nur üzlü simaları müvəffəqiyyətlə yaradılıb. Fırça ustaları şəhidlərimizin portretlərini yaratmağı vəzifə bilərək onları bir daha tablolarda tarixləşdiriblər. Necə ki, özləri, tarix yazan igid vətən oğulları hər birimizin qəlbində əbədi yaşarlıq qazanıblar. Burada Naxçıvanlı 25 rəssamın 69 əsəri, yəni 69 portret burada nümayiş olunmuşdur. Azərbaycan xalqı şəhidlərimizin həmişə xatirələrini əziz tutacaqlar. Bunların qarşısında, ruhları qarşısında baş əyirik. Çünki şəhidlər bu gün bu qələbəni bizə şəhidlər qazandırıbdır. Thank you.
öz yaratdığımız əsərlərlə onların daha da yaddaşlarda möhkəmlənməsi üçün çalışdıq. Ümidvarım ki, nəyəsə də nail olmuşuq. Allah onların yaxınlarına səbir versin. Və bir daha deyirəm ki, biz heç vaxt öz şəhidlərimizi, öz balalarımızı unutmayacaq. Onların bu şərəfli, ləyaqətli döyüş yolunu həmişə xatırlayacaq və başqalarına da xatırladacaq. Sevindirici haldır ki, Muxtar Respublikamızın tanınmış rəssamlarının işlədikləri şəhid portretləri onların ailə üzvlərinə təqdim edildi. Vətən uğrunda canından keçən oğulların hər birinin igidliyi rəssamlarımızın yaradıcılıq əsərlərinin ən yadda qalan mərhələsinə çevrildi. Çünki zaman keçəcək, tablolardan boylanan hər bir şəhidimizin bu əsəri gələcək nəsillərə onların mərdliklərindən, qələbəsindən söz açacaq, keçmişimizdən danışacaq, keçmişə yol açıb, gələcəyin işıqlı sabahlarının nəticəsi kimin xatırlanacaq. Vətən müharibəsində şəhidlik zirvəsinə yüksələn igidlərimiz hər zaman xalqımızın qəlbində yaşayacaq, hörmətlə anılacaqdır. Burada əməkdar rəssamlarımız və tələbələrin işləri ilə birlikdə sərgi təşkil olundu ki, sərgidə əsasən yağlı boyadan, yağlı boya texnikasından, yandırma üsulundan və qrafikdən istifadə olunmuşdu. Bizim üçün bu sərginin mənəvi gücü çox böyük idi, çünki şəhidlərimizin ailələri də dəvət olunmuşdu və burada onlara çəkilən rəsm əsərləri təqdim olundu. Mən də bir gənc rəssam olaraq bugün şəhidimizin portretini işlədim və onu ailəsinə təqdim etdim. Hər bir rəssamın borcu xalqımızın qəhrəmanlıq tarixini rənglərlə əks etdirmək, işıqlandırmaqdır. Onlar qələm və fırçaları ilə xalqımızın vətənpərvərlik ruhunu əyani şəkildə göstərirlər. Rəssamlarımız vətənpərvərlik mövzusunda hələ çox əsərlər yaratmaq istəyirlər. Biz isə bu yolda onların hər birinə yeni-yeni yaradıcılıq uğurları arzulayırıq. Şəhid qardaşım, dillərdə dastan olmuşsan, ölməzliyə ucalmışsan, Allaha əmanət ol, şəhid qardaşım. Allahın əmanəti, cənnətinin ziynəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım. Millətinin qeyrəti, igidliyin ibrəti, halal et bu zəhməti bizlərə, şəhid qardaşım.